Nərimanov rayonunda yaşayan paytaxt sakini Eldəniz Təhməzova məxsus VAZ-2106 avtomobil naməlum şəxslər tərəfindən qaçırılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən Kanal 8-ə verilən məlumata görə zərər çəkən ərazi üzrə Nərimanov rayon polis idarəsinin 17-ci polis şöbəsinə şikayət edərək nəqliyyat vasitəsini oğurlayan şəxslərin saxlanılmasını xahiş edib. Nərimanov rayon polis idarəsinin cinayət axtarış şöbəsi və 17-ci polis şöbəsi əməkdaşlarının isti izlərlə həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində qeyd edilən hadisəni törətməkdə şübhəli bilinən Balaxanı qəsəbəsi sakinləri Elgün Heydarov və Məmməd Bağır Qasımov saxlanılaraq istintaqa cəlb olunub. Araşdırma zamanı müəyyən edilib ki, onların məqsədi avtomobili qaçırandan sonra sökərək hissələrə ayırıb satmaq olub. Faktla bağlı 17-ci polis şöbəsində toplanan materiallar araşdırılması üçün Nərimanov rayon polis idarəsinin istintaq şöbəsinə göndərilib. Elgün Heydarov və Məmməd Bağır Qasımovun ətrafında əməliyyat axtarış və istintaq tədbirləri davam etdirilir. Bu şəxslərin əməllərindən zərər çəkən başqa şəxslər varsa, 102 zəng mərkəzinə və ya Nərimanov rayon polis idarəsinin 17-ci polis şöbəsinə müraciət edə bilərlər.